Əziz tamaşaçılar, təqvimdən də öyrəndik ki, 15 may həm də beynəlxalq iqlim günüdür. Mən deyərdim ki, bu günün əhəmiyyəti hər gün getdikcə daha da artır. İqlimin qorunması hazırda bəşəriyyət qarşısında duran əsas məsələlərdən biridir və indi biz studiyamızın qonağı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasət Şöbəsinin müdürü Rasim Səttərzadə ilə iqlim dəyişiklikləri, bu sahədə Azərbaycanın oynadığı rol, planetimizə olan təhdidlər barədə danışacağıq. Xoş gəlmisiniz Rasim müəllim, sabahınız xeyir olsun. Rasim müəllim, xoş gördük sizi, səhəriniz xeyir olsun. Təşəkkür edirik iştirakınıza görə. İlk sualımız bundan ibarətdir ki, bütün dünyada koronavirus pandemiyası hökm sürür və bu koronavirusun təbirincə desək, iqlimə müsbət, bizim təbirimizcə desək, iqlimə bu xəstəliyin, bu virusun nə kimi mənfi təsirləri var, ümumiyyətlə varmı? Birincisi onu deyək ki, bəlkə də bunu burada o sözü işlətmək düzgündür, amma ki, deyirlər, şər deməsən xeyir gəlməz. Koronavirus epidemiyasının yayılmasının iqlimə müsbət təsiri olubdur. O cümlə, o nöqtə nəzərdən ki, iqtisadiyyatın yavaşlaması, istehsal deyək, proseslərinin durması, həm də ki, İqlim dəyişmələrinə səbəb olan istilik effekti yaradan qaz tulantılarının həcminin azalmasına gətirib çıxarıb. Bu da avtomatik olaraq iqlimin dəyişməsi tempinin azalmasına səbəb olur. Zəncir var idi. Bəli, zəncir var. Ona görə də deyərdim ki, koronavirus pandemiyası, herhalde Allah göstərməsin, olmasın bu belə şeylər, amma ki, istənilən antropogen təsirlərin azaldılmasına gətirib çıxaran hadisələr iqlimə müsbət təsir göstərir. Təşəkkür. Aha, Rasim müəllim, ümumiyyətlə iqlim problemlərini yaradan əsas məsələlər nələrdir? İqlim problemini yaradan əsas məsələ insanların həyat fəaliyyətidir, yəni antropogen mənşəli təsirlərdir. İstilik effekti yaradan qaz tulantılarının atmosferə atılması və bunun nəticəsində müəyyən müddət keçdikdən sonra deməli iqlimdəki dəyişikliklər və istiləşmə prosesləri. Aha, və kimlərdir? Biz istehsal sahələri, istehlak sahələri, müxtəlif sektorlar, deyək, energetik sektoru, kənd təsərrüfatı sektoru, nəqliyyat və s. Yəni ki, bütün demək, planetdə yaşayan bütün insanların buna təsiri var. Yəni ki, demək olmaz kimsə. Biz bu planetdə yaşayırıq və iqlim bizim hər birimizə aiddir. Amma hər birimizin də bir şəxsi məsuliyyəti var ki, bu iqlimə dəstək verək, yəni biz onun qorunmasına çalışaq. İnsanlar fərd olaraq nə etməlidir ki, iqlimi qorusunlar və daha sağlam mühitdə yaşayaq? Birincisi onu deyək ki, iqlimi qoruma o nöqtə nəzərdən lazımdır ki, təəssüf ki, son 10 illiklərdə iqlimin dəyişmə tempi artır. Aha. Yəni ki, iqlim həmişə dəyişibdir. Milyon illərlə, yəni ki, gah soyulubdur, gah istiləşibdir. Lakin deyək, dəyişmə prosesi çox yavaş gedib. Bir var 100 ildə 1 dərəcə temperatur dəyişsin, deyək, qalxsın. Bir də var bu bir neçə yüz ildə yox, bir neçə 10 ildə bu baş versin. Yəni bu da qlobal katastrofik bəli nəticələrə gətirib çıxarır. İnsanların hər birinin, yəni ki, mən deyərdim, həyat tərzindəki deyək, baxışlarını dəyişməli, dəyişsələr, yəni ki, deyək, enerjidən daha səbirli istifadə etmək, ümumiyyətlə istehlak mədəniyyətinin dəyişməsi, istənilən deyək, istehlak mallarından istifadənin optimallaşdırılması, daha deyək, səmərəli istifadə olunması, daha az istifadə olunması, sözsüz ki, son nəticədə, yəni ki, istehsalın tempinin aşağı düşməsinə, eyni zamanda enerji istehsalının aşağı düşməsinə, bu zaman atmosferə tulantıların azalmasına gətirib çıxarır. İstənilən adam. Siz vurguladınız ki, bir var bir neçə yüz illikdə bir neçə temperatur fərqi olurdu. İndi bir neçə 10 illikdə. Bəs yaxşı, qarşıdan görsənə mənzərə nədir? Bu mənzərə, nə qədər təhlükəlidir? Biz necədir? Məsəl üçün bir neçə rəqəm deyim. 1950-ci ildən bu günə kimi dünyada əhali təxminən 3 dəfə artıbdır. Şəhər əhalisi 4 dəfə artıbdır. 70 il ərzində. Bəli. İstehsal prosesi 12 dəfə artıbdır. Enerjidən istifadə istehlakı, yəni sadə istehlak 4 dəfə artıbdır. Yəni bu rəqəmlər katastrofik bir mənzərəni göstərdi. Yəni ki, və deyək,
2050-ci ildə əhalinin təxminən 10 milyarda çatması gözlənilir və deyək, suya tələbatın 2050-ci ildə bir 55% artması gözlənilir. Enerjiyə tələbat artıq 40-cı ildə bir 30% artacaq. Yəni ki, bütün bunlar gətirib çıxaracaq ki, enerji istehsalında, digər istehlak mallarının istehsalının sürəti artacaq, həcmi artacaq və istehsal prosesidəki, yəni ki, iqlimə mənfi təsir göstərəcək. Bunun, yəni, bunu nəzərə alaraq sözsüz ki, bütün ölkələr, o cümlədən Azərbaycan, ətraf mühitə, iqlimə dost texnologiyaların tətbiqi, müasir texnologiyanın tətbiqi, daha az, deyək, tulantı əmələ gələn texnologiyaların tətbiqinə, alternativ bərpa olan enerji resurslarından istifadə deyək, miqdarının artmasına, enerjidən daha səmərəli istifadə olunmasına, digər deyək, resurslardan daha səmərəli qənaətlə istifadə olunmasına, etkilərin aradan qaldırılmasına yönələn tədbirlər həyata keçirilir, keçirilməlidir. Yəni. Rəsimən, bəs ölkə olaraq iqlim dəyişmələrinin qarşısını almaq üçün Azərbaycan nə kimi tövbələr verməyə çalışır? Azərbaycan ümumiyyətlə BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasına qoşulduqdan sonra artıq bu prosesi deyək başladı və o cümlədən 2015-ci ildə 2020-ci ildən 30-cu ilə kimi dövrü əhatə edən Paris sazişi imzalandı və 2016-cı ildə bu saziş Azərbaycan tərəfindən də ratifikasiya olunubdur. O sazişə görə Azərbaycan 2030-cu ilə kimi istilik effektiv yadan qaz tulantılarının azalmasını 1990-cı il bazı ilinə nisbətən 35% azalmasını öhdəlik kimi götürübdür. Bu öhdəliyin yerinə yetirilməsi ilə Azərbaycan hal-hazırda deməli daha enerji effektivli texnologiyadan istifadə etməklə bərpa olunan enerji deyək ki dən istifadəni daha da genişləndirməklə, digər bu sayədə deyək ki, sənayedə yeni texnologiyaların, müasir, az tulantılı texnologiyanı istifadə etməklə bu, deyək ki, tövbəsini, bu sayədə öz tövbəsini verir. 2030-cu ilə qədər dediniz? 2030-cu ilə qədər. Və bu da 2030-cu ilə qədər bəlli bir xətt üzrə hərəkət planı, yəni yol xəritəsi var. Bəli. Bu pandemiya dövründə bütün sahələrdə müəyyən bir durğunluq oldu. Həmin o 2030-cu ilin sonuna qədər təhvil veriləcək o iş planı ola bilərmi ki, 2031-ə və yaxud 2032-ci ilə qədər uzansın? Yox, əksinə, bir dəyişiklik varmı o prosesdə? Yox, əksinə, bayaq biz danışdığımız kimi bu əksinə, deyək ki, daha da tulantıların azalmasına gətirib çıxartdı. Yəni ki, müəyyən miqdar vaxt gəsində. Amma ki, istənilən halda çağırış kimi səslənə bilər ki, bu ki, yəni ki, insanlar görürlər ki, bu dəqiqə atmosfer havası daha təmizdir. Bəli. Bu nə ilə bağlıdır? İstehsal daha az, nəqliyyat vasitələrindən istifadə azalıbdır kəskin, tulantılar azaldmasını insanlar artıq özləri atmosfer havasının keyfiyyətinin yaxşılaşdırmasında konkret hiss edirlər. Buna heç kəs demək lazım deyil və bunu deyək, təbliğ də etmək lazımdır. Bu görünür. Yəni ki, konkret olaraq bu insanlara göstərdi ki, istehsal prosesinin səngiməsi və yaxud başqa cür desək ki, səngimək bu pandemiyadan sonra daha sürət, daha böyük templə, sürətlə inkişaf etməyə başlayacaq. Çünki iqtisadiyyatı qaldırmaq lazımdır. Sözsüz ki, iş yerlərinin bərpası olmalıdır, istehsal prosesi sürətlənməlidir. Ona görə də mən deyərdim ki, çalışmaq lazımdır ki, bu deyək, prosesdə bu mərhələdə daha yeni, daha az ziyan vuran ətraf mühitlə dost texnologiyalardan istifadəni genişləndirmək lazımdır. Rasim əlim, bütün diqqətlər koronavirus pandemiyasına yönəlməsi ilə iqlim böhranı arxa planda qalsa, nələr baş verə bilər? Düşünmürəm ki, iqlim prosesləri iqlimə münasibət səngiyibdir, yəni ki, başqa dəyişibdir. Amma ki, hər halda pandemiya olub-olmasının asılı olmaraq insanlarda, deyək ki, belə bir fikir formalaşmalıdır hamıda ki, iqlim elə belə, deyək ki, formal bir məhfum deyil. Yəni, hər kəsə təsir etməyəcək global bir deyək ki, məhfum deyil. Bu, real bir məhfumdur və hamı çalışmalıdır ki, müəyyən vaxt kəsiyində iqlimin istiləşmə
prosesini ləngitməyə, onun sürətini azaltmağa çalışsın. Çox sağ olun, Rasim müəllim. Təşəkkür edirik. Mənim bir dənə də sualım qaldı, yekun sual olaraq. Rasim müəllim, belə bir müəyyən təzadlı bir sual var. Gəh deyirlər ki, bu pandemiya dövründə maskalar çox insanla istifadə edir, atırlar bayra, bu məişət tullantıları var və s. Yəni, bu siyahını uzun edə bilərik. Bunun iqlimə təsiri var. Bir o qədər də fikir var ki, bunun iqlimə təsiri yoxdur. Bir mütəxəssis kimi sizdən aydınlıq istər deyilək. Bunun var mı iqlimə təsiri? Tullantı sektorunun iqlimə təsiri var sözsüz ki, yəni ki, tullantıların idarə olunması deyək, səviyyəsindən asılı olaraq, tətbiq olunan texnologiyalardan asılı olaraq iqlimə bu və yaxud digər, yəni daha çox və daha az təsir olunur. Amma ki, maskalara gəldikdə ümumiyyətlə, virusun özünün iqlimə təsiri yoxdur və maskaların da biz bir yax söhbət etdik. Virusu daşıyan maskaların təsiri yoxdur. Varislər olmasının, yəni virus nöqtəyi nəzərindən deyək, iqlim dəyişmələrinə təsiri yoxdur. Minnətdarıq sizə. Çox sağ olun, Rasim müəllim. Təşəkkür edirik.